Baxmayaraq ki, dünya iqtisadiyyatı böhran içindədir. Azərbaycan iqtisadiyyatına da bu mənfi təsir göstərir. Neftin qiyməti 3 dəfə aşağı düşüb. Amma mən demişəm, bir daha demək istəyirəm. Və bütün vətəndaşlar bunu bilsinlər. Biz heç bir sosial layihəni dayandırmayacağıq. Heç bir sosial proqram ixtisar edilməyəcək. Prezident İlham Əliyev Abşeron rayonunun ərazisində Xızı rayonunun Ağdərə kəndindən Sumqayıt şəhərinə çəkilən magistral qaz kəmərinin açılışı mərasimindən sonra Sumqayıt ictimaiyyətinin nümayəndələri ilə görüşdə belə deyib. Vurğulayıb ki, Azərbaycan sosial dövlətli və siyasətimizin mərkəzində Azərbaycan vətəndaşıdır. Bugün koronavirus dövründə əsas amal Azərbaycan xalqını bu bəladan qorumaqdır. Dövlət başçısı diqqətə çatdırıb ki, Azərbaycan dünya miqyasında koronavirusla mübarizə ilə əlaqədar tərəfdaş ölkələrlə zirvə görüşü keçirən birinci ölkə olub. Koronavirusla mübarizədə bir daha Azərbaycan xalqı gördü ki, sözümüzlə, əməlimiz arasında fərqi yoxdur və vətəndaşların sağlamlığı, onların həyatı birinci dərəcəli məsələdir. Və əlbəttə ki, bugünkü tədbir və bugün mən köçkünlər üçün tikilən şərciyə də bax çəkəcəm, göstərir ki, bütün planlarımız yerindədir. Bu ili də biz planlaşdırdığımız kimi başa vuracağıq. Bütün adiyyəti qurumlara göstərişlər verildi. Və bundan sonra xərclərimizi prioritet əsasında planlaşdıracağıq. Ancaq sosial məsələlərin həlli daim birinci yerdə olacaqdır. Prezident İlham Əliyev bir daha vurğulayıb ki, həkimlərin fədakarlığı qürur hissi yaradır. Bütün Azərbaycan xalqı bir daha gördü ki, bizim həkimlərimiz öz həyatlarını, öz sağlamlıqlarını risk altına ataraq xəstələrin yanındadırlar. Gecə gündüz fasiləsiz xəstələrə qulluq edirlər. Görülmüş bütün tədbirlər, müasir klinikaların koronavirus xəstələrinin sərəncamına verilməsi, təşkilati düzgün işlərin qurulması və qabaqlayıcı tədbirlər bizi demək olar bu böyük bəladan qorudu. Dövlət başçısı deyib ki, bəzi hallarda Azərbaycan səhiyyə sisteminə müəyyən təqlidi yanaşmalar da müşahidə olunurdu. Hətta deyirdilər ki, xəstələr xaricə üst tutur, xaricdən malicə almaq istəyirlər. Ancaq bugün onu görürük ki, səhiyyə xidməti, tibb xidməti baxımından biz heç kimdən geri deyilik. Artıq bir həftədir ki, biz müsbət dinamikanı görürük. Nədədir bu dinamika? Yəni, yoluxanların sayı, sağalanların sayından azdır. Əsas budur. Yəni, artıq bu məhdudlaşdırıcı tədbirlərin nəticəsini biz görürük. Geniş sosial paket təqdim olundu. Birinci mərhələdə hesab edildik ki, 1 milyard manatla biz işləri tənzimləyə bilərik. Gördük ki, bu azdır. Bunu qaldırdıq 2,5 milyard manata. İndi isə bütün deməli, proqramları, o cümlədən vergi güzəşləri və digər güzəşləri nəzərə alaraq, bu artıq 3,5 milyarddan böyük rəqəmə çıxır. Və nə qədər lazımdır bunu edəcəyik? Çünki insanların günahı yoxdur. Bəziləri indi qeyri-formal işləyirmi? Halbuki dəfələrlə mən demişəm ki, gedin, sənədləşdirin öz işinizi. Amma onlar da işləyirdi, evə pul gətirirdi. İndi onlar da işsiz qalır. Ona görə bizim qəbul etdiyimiz qərarlar onları da nəzərə alır. Heç bir əmək müqaviləsi olmayan insanları da nəzərə alır. Çünki biz başa düşürük ki, onlar öz işindən məhrum olurlar. Ona görə indiki bu dinamika ki, müsbət istiqamətə gedir və əlbəttə növbəti qərarların qəbul edilməsində biz mütəxəssislərin rəyinə əsaslanacaq. Çünki burada öz başınalıqa yol vermək olmaz. Hansısa bir ayrı bir qərara getmək olmaz. Gərək mütəxəssislər bizə desinlər ki, nə vaxt biz müəyyən dərəcədə artıq bu məhdudlaşdırıcı tədbirləri yumşalda bilərik və bu bir həftənin təcrübəsi göstərir ki, bu gün uzaqda deyil və yəqin ki, müəyyən addımlar ola bilsin ki, mayın 4-ünə qədər də atıla bilər. Çünki karantin rejimi bilirsiniz ki, mayın 4-ünə qədər uzadıldı. İndi baxarıq, əgər imkan olarsa, artıq müəyyən yumşalma addımları atılacaqdır. Ancaq yenə də daim monitoring aparılacaq. Əgər bu yumşalmadan sonra görsək ki, yenə vəziyyət mənfi istiqamətə gedib, məcbur olub yenə də sərtləşdirəcəyik. Bir də demək istəyirəm ki, əsas məsələ vətəndaşların
sağlamlığıdır, onların həyatıdır və hər kəs üçün çətindir. İndi biz bu vəziyyətlə üzləşərək hesab edirəm ki, ən düzgün yolu seçmişik və xalqımız ən yüksək xüsusiyyətlərini göstərir, həmrəylik, birlik. Mən demişəm ki, buna məsuliyyət də əlavə olunmalıdır və ilk günlərdən fərqli olaraq məsuliyyət də artıb, nizam-intizam da artıb və bu vəziyyəti, insanların sağlamlığını, karantin rejimini qoruyan həkimlər və polis işçiləri ən yüksək qiymətə layiqdirlər. Və mən heç şübhə etmirəm ki, biz az itkilərlə bu vəziyyətdən çıxacaq. Prezident İlham Əliyev Sumqayıt şəhərindəki yataqxanalarda müvəqqəti məskunlaşan 3042 məcburi köçkün ailəsi üçün Abşeron rayonu ərazisində yaşayış binalarından ibarət məhəllələrdə tikinti işlərinin gedişi ilə də tanış olub.